ve yararlı bir işler görmürler. Yalnız neyi görürler? Tərəfli, partiyalı bir jurnalistika formalaşdırırlar. Ve çok təəssüflər olsun ki, Azərbaycanda partiyalaşmış bir siyasi camiye yaradılır ve siyasi camiye formalaşdırılır. Biz bu yanaşmanın tərəfdarı olmamışıq ve olmayacaq da. Hesab edirik ki, partiya mənsubiyyəti olmaq ən azından siyasi proseslərə qatlaşmaq və siyasi proseslərə qoşulmağa bərabərdir. Milli Fədaili Hərəkatı hərbi təşkilatdır və heç bir halda heç bir siyasi proseslərə qoşulmur və heç bir siyasi proseslərə müdaxilə etmir. Baxın, bizim təşkilatımızın heç bir üzvü bugünkü icazəsiz aksiyaya nə dəstək verdi, nə dəstəyə qarşı çıxdı. Yəni biz tərəfsizliyimizi, obyektivliyimizi qoruyaraq heç bir siyasi partiyanın mübarizəsinin dəstəkçisi deyil. Salih Rüstəmli birinci Qarabağ qazisidir və o mütləq şəkildə qanuni yollarla konstitusiyaya uyğun olaraq azad olunmalıdır. Yəni onunla bağlı məhkəmə hökmü ədalətli şəkildə yenidən qarşı tərəfin iddialarına, qarşı tərəfin tələbləri əsasında azad edilməlidir. Əks təqdirdə, yəni hansısa bir şəkildə konstitusiyadan kənar, hüquqdan kənar şəkildə tələb etmək ən azından elə birinci Qarabağ qazisinə yaraşmayan bir şeydir. Baxın, birinci Qarabağ qazisi aclıq, yəni qrev deyirlər ona türk dilində, qrev həyata keçirir. Ancaq bunun bəzi qoşulan insanlara baxırıq. Savadsız, heç bir siyasi uğuru olmayan, heç bir siyasi proseslərdə nailiyyətləri olmayan insanlar var. Məsələn, orada 95-2005-ci illərdə parlament seçkilərində iştirak edən, millət vəkili olan və Azərbaycan Respublikasının Əbülfəz Elçi bəyin sərəncamı ilə 93-cü ilin mayında dövlət katibi təyin olunan Əli Kərimli iştirak edirdi və bundan paralel olaraq 2020-ci il parlament seçkilərində hərəkət blokundan namizədliyini irəli sürən İlkin Rüstəmzadə iştirak edirdi. Və təsəvvür eləyin ki, hətta orada Müsavat Partiyasının üzvləri də iştirak edirdi. Xalq Cəbhəsi Partiyası üzvləri də iştirak edirdi. Bax, görürsünüzmü? Hətta bu təşəbbüsə partiya mənsubiyyəti olanlar iştirak edirlər. Bu, ümumiyyətlə, siyasi təbliğata və siyasi təşviqata uyğun bir məsələdir. Biz düşünürük ki, ümumiyyətlə, siyasi partiyalar tamamilə Azərbaycanda ləğv edilməlidir və partiyalaşmış siyasi bir vəziyyət ləğv edilməlidir. Azərbaycanda təşkilatlanmış qeyri-hökumət təşkilatları siyasi proseslərə qoşulmalıdır. Bu gün görürük ki, qeyri-hökumət təşkilatları, xaricdən qrant alan qeyri-hökumət təşkilatları bütövlüklə Azərbaycanda ayrı-ayrı dövlətlərin, ayrı-ayrı ölkələrin maraqlarına xidmət edirlər və o ölkələrin çıxarlarına xidmət edirlər. Heç bir kəs Azərbaycanın milli çıxarlarına xidmət eləmirlər. Və baxın, həmin o xaricdən qrant alan QHT-lər və siyasi partiyaların 90%-i bu gün Azərbaycanın işğal altında qalan Xankəndi, Xocalı, Xocavənd, Əsgəran ərazilərinin azad edilməsi və o Azərbaycanlıların dədə-baba yurdlarından qovulan qaçqınlarımızın və məcburi köçkünlərimizin Xankəndiyə, Xocalıya, Xocavəndə, Əsgərana, Ağdərəyə qayıtması istiqamətində beynəlxalq təşkilatlara tələblərin və bununla bağlı aksiyaların təşkilinə nail ola bilmirlər. Bu, onu göstərir ki, onlar Azərbaycan xalqının mənafeyinə çıxış eləmirlər. Onlar öz şəxsi partiya maraqlarına xidmət edirlər və öz şəxsi yalnız partiya üzvlərinin hüquqlarını müdafiə edirlər. Bu, ümumiyyətlə, siyasi prosesləri tamamilə başqa səmtə yönəltməkdir. Biz hesab edirik ki, Salih Rüstəmli həbs olunması, cinayət məsuliyyətinə cəlb olunması yalnız və yalnız sıravi icra başçılarının, dövlət təhlükəsizlik xidmətindən həbs olunan icra başçılarının heç bir fərqi yoxdur. Konsepti olaraq heç bir fərqi yoxdur. Əgər bir insan Rusiyada yaşayırsa, Rusiya Federasiyasının vətəndaşıdırsa, Rusiyada biznesdən məşğul olursa, niyə görə o Xalq Cəbhəsi Partiyası xaricdən hər hansı bir dəstək almalıdır? Niyə xarici ölkədən dəstək almalıdır? Xalq Cəbhəsi Partiyasının niyə qərargahı olmamalıdır? Niyə Xalq Cəbhəsi Partiyası sədri şəxsiyyət vəsiqəsi olmamalıdır? Bu hamısı qanunsuzluğa partiyanın təşviq eləyir. Əgər onlar həqiqətən qanun çərçivəsində, konstitusiya çərçivəsində dialoqların tərəfdarıdırsa, partiyanın sədri şəxsiyyət vəsiqəsini özü təmin eləməlidir. Asan xidmətə müraciət eləməlidir.
hansısa aidiyyatı beynəlxalq təşkilatlara müraciət eləməlidir. Biz bununla bağlı bir təşəbbüs görməmişik. İkincisi, partiyanın qərargahının olmaması. İddia edilir ki, Fövqəladə Hallar Nazirliyi həmin ərazidə yanğın törədilmişdi və həmin ərazidə yanğın müqabilində Fövqəladə Hallar Nazirliyi həmin ərazinin təhlükəli olduğunu nəzərə alıb, həmin ərazinin sökülməsinə qərar verib. Bugünə qədər Xalq Cəbhəsi Partiyası hər hansı bir aidiyyəti daşınmaz əmlak rejestr xidmətinə müraciət eləməyib və özünün xüsusi mülkiyyətini təmin edə bilmirsə, partiya sədrinin özünün internet xidmətləri təmin edə bilmirsə, o xalqın hüquqlarını necə təmin edə bilər? Xalqın hüquqlarını necə tələb edə bilər? Burada biraz paradoksal sayılan bir məsələlər var. Üçüncü bir məsələ, bu mitingin icazəsiz olması, qanunsuz olması və qanunsuzluğun müqabilində hər hansı bir şəkildə polis zorakılığından danışmaq və yaxud da polisin qanunsuzluğundan danışmaq ən azı siyasi və hüquqi savadsızlıqdır. Çünki polis şiddətinin qanunsuzluğundan danışmaq olar ki, orada mitinglər icazəlidir və icazəli şəkildə keçirilir. Halbuki biz görürük ki, mitinginlə bağlı Daxişlər Nazirliyinin ümumiyyətlə müraciət daxil olmayıb, nə Bakı Şəhər İcra Hakimiyyətinə daxil olub. Bütövlüklə mən düşünürəm ki, bu aksiyanın heç bir hüquqi və siyasi əsasları nəticəsi olmayacaq. Sarı Rüstəmlinin, hətta baxın, bir qrup dövlət katibi olmuş Lailə Şövkət belə prezidentə müraciət edib. Bir çox millət vəkilləri, hətta Etibar Əliyev və yaxud da Vahid Əhmədov prezidentə müraciət edib. Ancaq gəlin nəzərə alaq ki, məhkəmənin qərarına yalnız və yalnız Konstitusiya Məhkəməsi qarışa bilər və Konstitusiya Məhkəməsinə heç bir halda bu məsələ ilə bağlı müraciət daxil olmayıb. Məhkəmə instansiyaların heç birinə müraciət daxil olmayıb. Belə bir halda hansı Salih Rüstəmlinin azadlığından danışmaq olar? Salih Rüstəmlinin azadlığının tələb edilməsi və onun təmin olunması üçün mütləq hüquqi instansiyalar olmalıdır. Hüquqi instansiyalara müraciət olunmalıdır. Bunun isə biz baş verdiyini görməmişik. Mən çox vaxtınızı almaq istəmirəm. Bir daha bu mitingi qınayıram. Bu mitingin icazəsiz olması, qanunsuz olmasını qınayıram. Və bu mitingin qanuni şəkildə, müəyyən dərəcədə dövlət qurumlarının xəbərdarlığı ilə, dövlət qurumlarının xəbərdar etməklə mitingin keçirilməsinin tərəfdarıyam. Necə ki, 93-cü ildə, 98-ci ildə, 2003-cü ildə, 2005-ci ildə belə, 2003-cü ildə belə mitinglər bəzən qanuni olurdu. Təşviqat kampaniyası çərçivəsində də olsa qanuni olurdu. Və mitinglər heç bir halda polis müdaxiləsi olmurdu. Əksinə polis orada ictimai asayişin qorunmasına, mitinglə təxribatın qarşısının alınmasında iştirak edir.